İtlərin bizi yalamasının bir neçə səbəbi var və bəzən biz itlərin bizi yalamasından rahatsız oluruq. Ancaq hər bir itin yalama səbəbi fərqli ola bilər. Ümumiyyətlə, yalama alışqanlığı itlərə canavarlardan keçib, çünki itlər də canavarların nəslinin davamçısı olaraq onlara aid olan bəzi xüsusiyyətləri hələ də özündə daşıyırlar. Belə ki, canavarlarda, bilirik canavarlar sürü şəklində gəzən heyvanlardır və onlarda ana canavar ovlandığı zaman ovu yiyir və yuvaya gəldikdə balaları bu zaman ana canavarın ağız hissəsini yalayırlar və ani refleks oyanır ana canavarda və yediyi yeməyi qaytararaq balalarını doyurmuş olur. Bir çox hallarda özümüz də şahid oluruq ki, hər hansı bir dekorativ iti yaxın buraxdıqda özümüzə, ən əsasda qucağımıza aldıqda cəhd göstərir ki, bizim üzümüzü, ağız ətrafımızı yalasın. Başqa bir halda yalama xasiyyəti sürü psixologiyasına dayanır və sürüdə it bir liderinə sitayiş etməyini və yaxud da ki, hər hansı bir nə isə üçünsə izin almaq üçün bu hərəkətli edir. Başqa bir məsələ isə yalama zamanı bizə hər hansısa bir infeksiya, virus kəsə bilərmi? İlk öncə onu deyim ki, yəni buna narahat olmağa ehtiyac yoxdur. İtin bizi yalaması zamanı bizə heç bir infeksiya, virusun keçməyi yəni mində bir ehtimaldır. Nəzərə alın ki, itlərin ağız florası insanların ağız florasına nisbətən daha az bakteriya özündə cəmləşdirir. Belə deyim, normal bir insanla öpüşməyin virus yoxma ehtimalı itlərlə kontakta olma ehtimalına, yəni itlərin sizi yalama ehtimal, yalama zamanı virus düşmə ehtimalından 20 dəfə daha çoxdur. Düzdür, bu o demək deyil ki, hər an, hər saniyə itlərin bizi yalamağına icazə verməliyik, itlərlə bu qədər sıx kontakta olmalıyıq. Ancaq onu da deyim ki, yəni, bu elə bir ciddi bir problem deyil, yəni buna görə insanlara virus, hər hansısa bir xəstəliyin yoxma ehtimalı çox-çox azdır.